Bildiyiniz kimi artıq 3 ildir ki Bakı şəhəri icra hakimiyyəti və Böyük Britaniyanın Mott MacDonald şirkəti ilə birgə paytaxtımızda bərk məhşət tolanlarının yığılması, daşınması və çeşidlənməsinin ən müasir səviyyədə təşkil edilməsi ilə bağlı layihə uğurla həyata keçirilir. İlk olaraq pilot layihə kimi Nərmanov rayonunda başlanan bu layihənin yüksək səviyyədə icrası nəticəsində xeyli irəlləyişlər əldə olunduğundan müqavilə şərtlərinə uyğun olaraq bu il mərhələli şəkildə daha 3 paytaxt rayonu Nizami, Nəsimi və Yasam o rayonları da bu layihəyə qoşulub. Layihənin tətbiqinə hazırlıqla bağlı hər üç rayonda tələbata uyğun miqdarda konteyner meydançısı yaradılıb. Meydançalara iki rəngdə müasir konteynerlər quraşdırılıb. Bu gün isə Böy Britaniyanın Azərbaycandakı səfiri James Sharp Bakı şəhər mənzil kommunal təsərrüfatı departamentinin monitorinq mərkəzinə gələrək birgə layihənin həyata keçirilməsi ilə bağlı görülən işlərlə yaxından tanış olub. Səfirə layihənin tətbiqi və qazanılan uğurlar haqqında ətraflı məlumat verilib. Bu gün Bakı şəhəri böyü sahəsinə baxmayaraq öz təmizliyi ilə seçilir. Hiss olunur ki, şəhər rəhbərliyi paytaxtın abaddlaşdırılmasına çox diqqət yetirir. Qeyd edək ki, ilk günlərdən layihənin gedişatı qurumlar tərəfindən ciddi nəzarətdə saxlanılır. Mütəmadi olaraq Mott McDonaldt şirkətinin rəhbərliyi və nümayəndələri Bakıya gəlir, tullantıların kompozisiya tərkibinin və çeşidlənmə səviyyəsinin yoxlanılmasına nəzarət edir.